Ben Sağlık Mizat, Natikoğlu, Zavlava Şehir, Mustafa Şen'de yaşayacağım. 44 gün önceden vatan muharebesinde iştirak edilmişim ve oktyabrın 15'i yaralanmışım, kalp yarası almışım. Kalpten bir intifat tutar, biri kalır. Oktyabrın 15'inden sonra hiçbir gelip maraqlanmayıp, İcra hakimiyyətindən olsun, bələdiyyədən olsun, kənd sevkliyi, ya da heç kim gəlib mağalamayıb, heç kim gəlib qapını açmayıb. Kimi dəfələrlə gedib icra hakimiyyətinə, kənd sevkliyinə hamısına müraciət eləmişəm, heç biri gəlib müraciətimə söz deməyib, belə gedmişəm, deyiblər, yaxşı olacaq, bir ay gözlə, iki ay gözlə. Və ondan sonra heç kim gəlib maraqlanmayıb və xahiş edirəm ki, sizdən buna bir tədbir görəsiniz, imkanım yoxdur. Yəni, kimsə köməli, heç kim köməli eləmir, maddi cəhətdən də imkanım yoxdur. Yəni, xahiş edirəm, buna görə köməli eləyəsiniz. Mən çox xahiş edirəm sizdən.